Nəyə kimin çağırışını, hansı? Xaricdə yaşayan blogerlər tərəfindən 24 sentyabr Bakıda təyin edilmiş aksiyada maraqlı anlar yaşanıb. Belə ki, aksiyada hökuməti müdafiə etmək məqsədilə jurnalistlərə müsahibə verən şəhər sakini polislər tərəfindən saxlanılıb. Həmin görüntüləri sizə təqdim edirik. Qabildir, şərəfsiz. Gece gündüz təhkir edir cəmaatı. Bula ne edir? Maskan çıxardın da cəmaatı. Bilirsiniz nə tərif? Bu 44 günlük qalib gələn dövlətimiz var. Şey oldu. Yox, yox, mən kiyəm, qıraq adam deyir. Açıqlama verim ben. Kimsən? Saksın. Gətirin əparın, avtopatrona. Tək təqəm. Bir daşa avtopatrona. Niye gene gelmiş? Kanun değil, ben de. Beni kanun, siz mi? Kanun. Niye kanun? Polisi de sen. Düzelir. Gel. Şurada.